Şikimi səhər şousunda hədiyyə kampaniyası başladı. Televizor, notebook, toz soran qazana bilərsiniz. Həftə içi 5 gün, səhər 8-dən 11-ə kimi. Şikimi dinlə və qazan. Yayın bu hissisində harda istirahat etmək olar? Təbii ki, 5-də 5-də. Yayın bu hissisində harda olmaq olar? Təbii ki, Azərbaycanın gözəl sərin yerlərində. Amma biz hələ kes yerə getmirik. Burada bir sərinlik var Xəzərdə və dənizi bəlkə də başa düşənlər var. Elə dənizdə də bir abhava sərindir. Bizim elə Xəzər studiyamızda da. Aləmizin televiziyası, Xəzər televiziyasında bugün 5-də 5-də çox maraqlı qonaqlar var. O qonaqlar ki, təşrif buyurublar. Təşrif buyurublar və gözəl bir istirahətə hamılıqla dəvət edəcək hamınızı. Bunu biraz aşağı ilə. Dəvət edək qonaqlarımızı. Şəbnəm xanım gəlir, Qəhrəmanova. Onun gözəl bir ifası. Oldu benden o gidişin
Axırda da tükün töküldü, gəl. Lələklərim. Xoş gəlmişsən, lələklərin töküldü. Bu nə lazımdır, bunu nə edirsən? Az şəhərindən gözəl çiçək. Axırı lələklərimdən, qanatlarımdan. Bu yayın bu istidə pişmirsən, tərləmirsən bu istidə. Bu tükləri də yapışdırmışsan üstü və. Tük də belə sərinlik verir də. Qopan tüklərdir ki. Yol elə mənim bütün verilişlərdə, bəsdir də. Qoy, baxım, görəm tüklər tökülür. Qaq, mənim xoşdalarım. Onlar niyə töküldü yerə elə doğrudan? Nə bilim, vallası. Özün tikmişsən bunu? Yox, bu da, indi yenə bir avrolarım. Bu da modelyer, gözəl bir modelyerin əlisidir. Heç yaxşı tikməyib. Qəşəkdir, niyə? Dən görəm, bunlara baxım, nədir? Sən alı ütmə yollar, deyək tüklərmi. Yox, qop buraxı. Sən Allah elə. Gəl, xoş gəlmişsən. Çox sağ ol. Sən oxumadığından özünü göstər, bu tükülü-mükülü neyin isən belə? Yaxşıdır da fərqli geyinirəm sizin verişə gələndə, maraqlı. Tüklərin töktü, indi deyəcəklər ki, Şəbnəmin tükləri tökülür. İndi tüklərdən darsınlar. Keyfin əhvalını necədir Şəbnə? Çox sağ olun, yaxşıyam, sizi görəm, hər dəfə daha yaxşı oluram. Təzə mahnını idi, orada mikrofon var səndə. Aha, təzə mahnı deyil, könə mahnıdır, amma sizin verişdə təzə oxuyuram da. İlk dəfə oxuyursunuz. İlk dəfə oxuyuram, bəli. Şəbnəm Tovuzlu var, Şəbnəm Qəhrəmanı var, sonra Şəbnəm yenə var? Yox, yoxdur. Şəbnəm tapdıq, ilki olub, saçıvı yolar. Amma öldüm, dayı məhkəməyə verdi, fizikiyə verdi, dayı mənim evimi yaşadı. Onda niyə adını çəkmirsən onu, birinci onun adını çək? Valla, mən heç adını çəkməyəcəm, mənə də deyirlər ki, elə adı deyir. Üç dənə Şəbnəmlər var. Deyir adını dəyiş, mən neyini may balıq, qadan alın, mən nə tərəkdir. O zarafat nə deyir, elə verir. Zarafat eləmirik, deyirəm 102-yə vermişdim əli. 102-yə vermişdir? Əməlli. 102-yə verim, nə deyir, neyin edəcək? Ki, adım dəyişdir. Yaxşı görək. 102-dən zəng elədilər. Zəng elədi, cavab vermədi. Qop, setkini yığırsa, yığdırdı istəyirin. Çıxanda verərsi, yapışdırım yerinə. O, nə yapışdırma döyür, ha? Yox, yapışmadı bu. Yox, neyin dəmi dəyib? Buradan tərsiyə almalısın. Özünə iş asırsan da, Şəbnəm. Digər qonağımız gəlir, xoş gəlib, səfa gətirib. Könül Məmmədli gəlir. Xoş gəlmiş. Necəsiz? Nə var, nə yox? Sənə də gəl, gül verim. Necəsiz? Nə var? Ona yaxın otma. Tükün qaradır, sənə batacaq. Bu üstündə bu ürəyə darxmır. Sən də üstündə qara nə giymişsən? Qırmızı giyin, göy giyin, sarı giyin. Bu üstü verişlərə saxladım. Kefin necədir, könül? Şükür, yavaş-yavaş. Sizin verilişə gəndə necə olar kefiniz? Kimin tələbəsi idin sən, Məsum Əlimə, yoxsa? Mən əslində bütün ustadlardan bəhrələndim. O haradan gəldi? Gül gətirdim. Deməm, gülüm var. Onun gülü var, sən narahat ol. Zahar müəllim, məni gülsüz qoymayın. Aha, kimin tələbəsi sən? Valla, mən bizim xalq artistimiz, dəyərli şöhrət ordeni sənətkarımız, Əlbaba Məmmədovun tələbəsi olmuşam. Kimin? Əlbaba Məmmədovun. Səknə xanım İsmailovanın tələbəsi olmuşam, Qəzənfər Abbasovun tələbəsi olmuşam, hər bir insanı anlayıram. Hamısının tələbəsi olmuşsan? Bəli, həm magistrda, həm də bakalavrda. Sən mənə keçən dəfə yalan danışdın. Nəyi? Amma var imiş. Dur, oxu. Hansı? Bozat səni sərt öylədə bağlaram Bozat səni sərt öylədə bağlaram And içirəm səni məxmər çullaram Ay bozat çullaram
Oldu bu ifadə qulaq astıq. Əvvəli qaçaq nəbi dalı ilə Qubadlı. Bəli. Çünki qaçaq nəbi bildiyimiz kimi Qubadlıdan olduğuna görə, yəni tarixdə belə bunu kim belə etdi? Bunu əslində biz Hatəm studiyada belə qərara gəldik ki, mən də o tərəflərdənəm də. Hə, ona görə. Bir dəm olsun əvvəlində. Və bu musiqi müəllif Namiq Mənadır. Təşəkkür edirəm ona da. Namiq Mənadır, o da Qubadlıdır. Bəli. Qubadlı cəmaatın mən çox sevirəm. Hər zaman xeyir işlərində məni tez-tez yad eləyirlər. Ona görə də mən istədim ki... Sən əslin harandı? Qafanlandı. Yəni, eyni yerdir. Azərbaycanımızın hər yeri... Bəli, hamımız Azərbaycanlıyıq. Gözəl də əzizdir. Əlbəttə ki. Amma doğulmuşam Saatlı rayonunda. Böyümüşəm burada, oldum mix. Onu bilmirəm. Hamısın. O, eyləş. Sonra. Dəvət edək digər qonağımızı. Azərbaycan Respublikanın Məhliklər Artistləri gəlirlər. Firuzə İbadova, Cavanşir Məmmədov, xoş gəliblər, səfa gətiriblər. 5-5-ə onlar dəvətlidirlər. Sənə məlum olsun, alış bayanıram
canından sanıram mən. Aşkı gözəl olmayaydım, saralı bans olmayaydım. Kaş ki gözəl olmayaydım, saralı bans olmayaydım. Benden ayrı olmayaydım, olmayaydım, ayrılanda yanıram ben. Benden ayrı olmayaydım, olmayaydım, ayrılanda yanıram ben. Dağın maralısa, deyip menden aralısa. Senden yardan yaralısa, bakışından tanıram ben. Kaş ki güzel olmayaydım, saralı bas olmayaydım. Kaş ki güzel olmayaydım, Cavanşir Məmmədova, Firuzə İbadova, Azərbaycan Respublikasının əməkdar artistləri. Can. Ayrılmaz duet. Neçə ildir bir yerdəsiz duet ortaq olaraq? 24 il. Maşallah. Yenə də ən bahalı parfum Cavanşir müəllim, ən bahalı geyim Cavanşir müəllim, ən bahalı maşın Cavanşir müəllim, ən bahalı toylar Cavanşir müəllim, ən bahalı, ən bahalı. Yenə də elə o cürə gedir yoxsa? Ən bahalı gedir. Xanım yanında. Bəli, elə o cür gedir, necə görmüşdün elə, necə qoyub getmişsən elə. Elədir. Kefiniz, əhvalınız necədir, nə var? Var mikrofon üzərinizə? Allah can sağlı versin, çox sağ olun, təşəkkür edirik. Kesin siz ora. Təşəkkür edirəm dəvətə görə, çox sağ olun. Rənglər də uyğundur. Qısqanmırsınız da, qırğın elirdiniz o vaxtlar mənim vaxtımda gəlib. Əşi, yox, eysən deyil. Və indi cavan qızın yanında tuzdurursan. Onlar, onlar mənim qızlarımdır, mənim balalarımdır. Zahir bəy, mən qoca ya. Yox, aysa, qocadır o. Cavan qız deyəndə ki, elə 24 il, maşallah. Bəli, bəli. 15 ildir də əməkdar artistik ikimizdə. 15 il əməkdar artist.
Təzə olmadı siz əməkdar artı? Yox, biz 2006-da almışıq. Nə danışırsınız? Elə bilirəm, mən dünən sıra gün almışsınız. May ayında, 2006, 14 ildir, 15 ilə keçəcək Allah qoysa. Maşallah. Demək, 45 ildir sənətdəyik, 15 ildə əməkdar artistik, 24 ildə duet ortağıyıq. Allah qoysa, bir 25 illiyimizə qeyd edəyəsən də gələcəkdə, inşallah. İllər tez gəlib keçir, hə? Valla tez gəlib. Siz necəsiniz, neyinizsiniz? Şükür Allaha, çox sevindim. Dürən biləndə ki, Könül xanım da bizlə bərabər olacaq. Şəbnəm xanımı da gördüm, çox sevindim. Çox sevindim Könül xanım biləndə buradadır. Və sizi də görəndə, dəyərli musiqçilərimiz, Akşın, bizim beyrəyimiz. Beyrəyimiz. Musiqi aləmində bəli. Ürəkdir, böyrəkdir mi? Çünki çox zəhmətkeş musiqiçidir. Hayır, böyrəkdir. Hər birini musiqiçilərimizin salamlayıram. Köçdüz Bayılda? Hələ yox. Oradasız yenə? Oradadır, yox, Novastroykadır da. Yeni tikillərdə də. Yeni tikillərdə. Bağda istirahat edirsiniz, ha, Firuzə xanım? Bağım yoxdur ki, bağım var idi da. Yox, yoxdur. Daha getdi də bağ. Onu da satdın sən. Satmadım. Başa düşdü. Demək olmaz ki, satdım. Yəni, o başqa bir mövzudur. O ilə qanımızı qaraltmıyor. Qaraltmıyor. Cavanşı müəllim, yenə də bahalıqdır hər şey. Yox, valla, mən sadə adamım. Bilirsiniz, bir şey deyim sizə. Müğənni sənət adamı istəyir, aktyor olsun, istəyir. Onlar ki, efirdə tez-tez görünürlər, sonra geyim kezimlərinə fikir verirlər. Eləsi olur ki... Bahalı həyat sürürlər. Bahalı həyat sürmürlər, amma bahalı həyat sürmək bizim ixtiyarımızdadır. Nəyə görə? Təbii. Çünki bax, bir dəfə, bir-iki dəfə bu yaxınlarda da... Adi insanlardan fərqlisiniz siz. Nəyə görə? Ulu öndərimiz də dəfələrlə deyirdi ki, istedadlı insanlar Allaha bir köynə obislərdən yaxındır. Yəni, Allah Teala o istedadı veribsə, istəyir incisənət sahəsində, istəyir siyasətdə, istəyir başqa sahələr, istəyir, məsəl üçün, tikintidə. Mənə bir dənə yer versən ki, bu kərpici, bu betonu, sementi verir sənə, bunu bir aya tik təhvil ver, sənə 5 ildə qazandığın pulu verəcək sənə, mən onu eləyə bilmərəm. Yəni, o mənim sahəm deyirəm, bilmirəm mən onu. Çalışaram eləyəm, amma eləyə bilmərəm. Bilirsiniz, bunlar belədir. Və yaxud da bir nəfər burada orada əyləşən yoldaşlardan birini gətirək ki, bu verirsən idarə ilə zarun yerinə, bizdə sənə qonaq. O cümləni qurub deyə bilməyəcək. Dili topuq çalacaq elə insanlar var ki, kitab az oxumaq, az oxuyurlar və yaxud da az danışırlar. Mütailə az edirlər. Yəni, bunlar hamısı bir-birinə bağlı. O günü bir intervi oxuyuram ki, biz çoxdan müsahibə vermişik. Güya Rolls-Royce başqa dünya ölkələrində başqa... İndi görün, nə qədər savadsız adamdır ki, mən bunu 10 il bundan qabaq demişəm. Nə demişdiniz? O vaxtı, 10 il bundan qabaq, o bir Ronaldo-da var idi elə bir maşın, bir də mən onu zəhmətimlə almışam. Deyirlər ki, Cavanşı müəllim belə deyib, indi bu da o maşından var. Yox, deyir ki, o maşından çox adam da var, güya dünya ulduzlarında. Deyirəm ki, indi hər şeydən çox var. O vaxtlar yox idi. 10 il bundan qabaq mən deyilən sözü sən indi gətirib deyirsən ki, hamıda var, olsun da laf yaxşı. Nə ziyanı var ki, bunu sənin millətinin vətəndaşı, evladı, sənətkarı alıb da, düz deyirəm, yoxsa bunu... Başqa bir düşmən millət alsaydı, yaxşı olardı. Cavanşı, neçə il qazanmışsınız illər ərzində? Neçə ilində artı tolərə getməsiniz, o pulu oturub xımır-xımır yiyərsiniz? Bir il getməsəm, xımır-xımır yiyərəm. Bircə il? Bir il. Bir ilə çox qutaracaq? Hə. Onda az qazanmışsınız? Əlbəttə az qazanmışam. Yoxsa ona buna? Yox. Səbəb odur ki, mən kömək eləyə bilmişəm. Mən kömək nə var da deyirəm? Mən apar kimisə cibinə 3000-5000 qoymamışam. Mən aşağı qiymətə getmişəmmişə toylara. 3000-ə, 3500-ə, 4000-ə, 15-16 nəfər adamla. Amma 10.000-ə geçsəydim, bəli, onda 10 il yiyərdim qazandığımı. Və qazancımın da, mənim payımı məsəl üçün bir dənə toydan düşübdü 500 manat, 600 manat, 700 manat. Amma başqasına düşüb 5000, 6000, 7000. Onun da qisməti elədir. Təbii. Ancaq o gedir 3 il, mən gedirəm 40 il. Bir şey soruşum sizdən. Siz çox tanınmış, belə deyək, biznesmenlərin toyunda olmuşsunuz. Bəli. Onların toyunu idarə etmişsiniz. Baxın, Zahar bəy, başa düşdüm nə deyirsiniz. Aha. Elə burada da bizim oliqarxlardan da, bizim imkanlı adamlarımız Bakıda da var. Mən biləm, siz Moskvadan deyib burada. Gətir pul veriblər, bir paçka qaytarmışam. Niyə? Üzə xamı yanda olub. Bilirsiniz nəyə görə? Pul insanı əyə bilər. Başqa adamın qarşısında boynun tükdən də nazik ola bilər. İmkan var, verib, xoşu gəlib sənətimizdən. Hətta belə olub ki, Firuzə xanımın yadında ola dəfələrlə beh veriblər, deyib ki, onu hədiyə eləyirəm. Gəlində
Məsəl üçün, 3500-ə gəlsin, mən 4500 və demişəm, yox. Oradan niyə siz uzaqlaşdırdılar? Haradan? Həmin o toylardan, Moskva toylarından. Ardı gəlmədi. Yox, gəlir, gəlir də ardı gəlir. Yox, yox, o biznesmenin toyunda çox olmuşsunuz siz dəfələrlə. Yox, ora, bilirsiniz... Heç şey, ilk dəfə siz olmuşsunuz, siz onlar yox idi. Bəli, ilk dəfə biz olmuşuq. Bilirsiniz, ora, əvvəl o özü baxırdı elə o işlərə ki, filan kəs gəlir, filan. Sonra həmin işi idarə eləyən adamlara tapşırdı ki, məsəl üçün, başı qaçıq olur, deyir, məsələn, musiqi sahəsini filan kəs, sən bax. Orada o da Moskvadan buradakı ilə əlaqə saxlayırdı, deyirdi ki, mən bu toyu danışıram 15 minə, 20 minə, oradan 5 min mənimdir. Maklerlikdir? Maklerlikdir, bəli. Burada da var indiz var. Burada da var. Məsələn, Cavanşir müəllimə mən toy verirəm isə 5 minlik, oradan nə qədər mənimdir? Cavanşir müəllimə 5 minə getmir, orada 4 minlik toy verirsənsə, oradan 400 manat sənindir. Bu maklerlikdir. 10%. Bəs maklerlik nəyə deyirlər? Var mı? Bəli. Çox da? İndi əvvəlkindən 100 dəfə çoxdur. İndi hamıda xeyir verər bir-birinə onda pul varsa. İndi Zahar bəy, insanlar var ki, məsəl üçün, uşaqlar var, cavan uşaqlar, dostlarının toyları olur. Evdə deyirlər ki, biz Firuzə xanımdan Cavanşir müəllimi dəvət edirik. O deyir ki, yox, mən filan qrupda dostlarım var, bəyi öyrədir. Və yaxud da bunlar otururlar axşam çay stoluna, çöyəzlər deyir ki, neynirsən onlar? Deyir, gələcəklər bunlar 3 minə. Həmin o qrupdan da danışırlar ki, o 3 mindən bir 300 manat mənimdir. Toya pul salacam 200 manat, 100 manat da cib xəşdi. Belə şeylər, bilirsiniz, bizi... Müğənlər ucuzlaşdırılır. Müğənlər özləri eləyib. Özləri ucuzlaşdırılır. O variantdan mən də istifadə eləyə bilərəm. Amma eləmirəm. Çünki nəyə görə administratorlar hərəsi əllərində müğənni saxlayırlar. Bildiniz də, başa düşürsünüz nə demək istəyəm. Müğənni qadın, müğənni kişi. 3 nəfər, 5 nəfər, əlində altında siyahlar var müğənlər. İçəri girən kimi menyu qalır bir qıraqda, hamısı deyir, müğənni kim olacaq? Müğənni menyuya salınır. Müğənni menyuya salınır, müğənni çox şeyə salınır. Yazıq müğənni hər cür istifadə olunur. Yazıq deyil, müğənni, bəli, həm yazıqdır, həm yazıq deyil. Yazıqdır ona görə ki, başqa yerdən gəliri yoxdur. Yazıq olmayan da belədir ki, deyirlər ki, filan müğənni getdi 7 min, 10 min, 15 min, yaxşı elədi aldı. Səndən güclə almırlar ki, vermə almasınlar. Həmişə mən bu sualı verirəm bütün müğənlərimizə, sizə də verirəm, çünki illərdə toyda olmasın. Ümumiyyət, toya bir-iki zamanda bu xanımları çox sağırlar, yoxsa bəyləri? Yox, indi toyların kurasiyası xanımların əlindədir. Niyə? Onun niyəsini sən məndən yaxşı bilirsin. Valla bilmirəm, mən sadəcə olsun. Sən bilməyən iş var. Firuzə xanım, niyə, mikrofonu verək Firuzə xanıma, niyə xanımları çox? O şov biznesdə o elə bir üstə ötür bir şey yox ki, sən bilməyəsin. Sən bizdən yaxşı bilirsən, biz də efirdən baxıb səndən bəzi xəbərləri eşidirik. Niyə xanımları sizi çox sağırırlar? Çünki qadın gözəldir, qadın sözünün özü. Gözəlliyi görmək istəyirəm. Niyə ilə mən bığı burma bir adam orada? Gözəlliyi görmək istəyirsinizsə, qadın, xanım həyatdır, xanım gözəllikdir, xanım ruhdur, xanım nəfəsdir. Düz, düz. Gözəllik qatır, xanımsız məclisinə yarışır. Məclis nəyə lazım? Bəli, xanım olmayan yerdə gözəllik yoxdur, həyat yoxdur, ruh yoxdur. Görün, nə gözəldir. Xanım çox böyük. Ha tərəfə baxırsan, gözəllik. Toylara dava olub bu Cavanşir müəllim, çox. Toyda, məsəl üçün, olur, olan da olur, olmayan da olur. Toyun axırında gəlini bəyi saxlayan elə bir şey varmı? Bəli, olub. Doğrudan? Bilirsiniz, kimin ixtiyarıdır, üzülsən, mənim gəlinimi saxlayan? Zahar bəy, gedib, deyir, qonşu-qonşuya baxar, canını oda yaxar. Gedib, bahalı yerdə eləyir. Qız deyir ki, mənim rəfiqəm, talım ki, filan bahalı restoranda eləyib. Orada da bir nəfərin elə bir yeməyi 200 manatdır. 200 manata, 180 manata, 150 manata başa gəlirsə, axı biz fərqlənməyə seviyyənimiz. Yəni, burada pul bəs eləmir, yığılan pul xanımla bəy qalır orada. Xanımla bəy qalır, deyir ki, qoy otursunlar, bunlar mən gedim evdən pul götürüm, gəlim. Odur. Yəni, onlar olubdur, bəli, olur. Eşitmişik də, görmüşük də, deyir, bəylə gəlin, ailəşdirin 5-10 dəqiqə, mən evdən pul götürüm, gəlim. Çünki o sayılan pul. Axı, bir şey var, mən bunu bilsən nətəri. Bunların hamısı bizə Yahudi qardaşlarımızdan keçir. Bax, bir toya 10-15 müğənni dəvət eləmək, bir yeyib içmək tökülsün, qalsın, stolun üstündə bahalı viskilər, zatlar. Mən düşünə bilmirəm. Niyə, bizdə dədə-babadan olub o cür? Yox, yox, yox. Mən görmüşüm, o zaman. Bizdə dədə-babadan, mən, bax, qolub təbii ki. Bax, məndə disklər var. Mən gələn verişə gələndə
100% sözü. Pisdir onun ki, o müğənin oxusunda toy gözəl keçsin. Yox, mən demirəm pisdir. Bəs deyirsən ki, bəylə gəlini saxlayırlar. Pul çatmır saxlayırlar da. Nəyə görə saxlayırlar ki? Toy sahibi gedir evdən pul götürüb gəlsin. Saxlamırlar, ya gücünən ki, sən otur o zalojnik qismində deyək, nə deyirlər, saxlasınlar onu. Girov kimi. Girov kimi saxlamırlar. Aydındır. Toy sahibi istəmir desin ki, yanım, deyə bilmir yanımda pul çatmır, deyir, qoy uşaqlar otursun. Hələ qoy toy yetsin bir-iki saat. Yo, bir-iki saat yox, toy qutarır. Qutarır. Uşaqlar oturlar səhərində. Şəbnəm. Bizdə hər şey yaxşıdır. Ancaq biz gəlirimizlə çıxarımızı bəzi adamlar bilmir. Kişi kimi səhər şovusunda hədiyə kampaniyası başladı. Televizor, notebook, tozsoran qazana bilərsiniz. Həftə içi 5 gün, səhər 8-dən 11-ə kimi. Kişi kimi dinlə və qazan. Dur, qalx. Yenə tükün tökülsə... Səhərdəndən buralar tükdü, mən də deyirəm... Bunun tüküdür. Mən də, yox, oğlanın xaricdən deyirəm, qardaş oğlu, bunları götürkən, dedi, yox, bura dolacaq onsuz o tükünə. İndi bunu... Deyil, Cavaşın əlim lələyi götürdü. Lələyi qoydu, aysa. Cavaşın əlim həmşə bir nəsə qeyri-adilik yaradır. Amma o onda görünmədi, o qarada görsən əlim. Qarada, gəlin səfə qaranı giyərəm də. Oxuyun, gözəl bir ifa təqdim edin. Bir yalancı yatırmış Gözlerime baxa baxa Oyun oyun ayırmış Şeytan kimi Məni aldadırmış Bilmedin mi bir gün Bütün sirlər açılacak Etdiyin günahlar Bir gün səni də boğacak
Sen aktarma günahı, üzün günahkarsan. İşittim dönmeyi müdedirsen, bağlamışım o kitabı. Sen melek cildindeki bir sahtekarsan. Sağ ol Şəbnəm. Teşekkürler. Bu da ikinci mahnın. Bəli. Bu tərzə neçə ifalar var sənin? 6-7 var. Təzə başlamısan ki? Yox, bu tərzdə olunan. Bu kimin tərzidir? Elçin Məhrəmovla çalışıram. Aha. Onun bəstələrindən, ilkin aranjman İlkin Həsənlə çalışıram. Məsələn, hansı bir müğənniyə deyəndə, hansı, hansı müğənni mahnısının adı ilə deyirlər? Ağır cinayət. Sizdə ağır cinayət, ha? Klipi də çəkilib mi? Bəli. Təzə o ifalarınızdandır yeni? Yox, oxumuşam. Könül xanım da ifa elədi. Könül xanım oxudu onu. Belə sakit oturun. Yaxşı ad qalmaz üstündə. Hansı Şəbnəm? Hansı Şəbnəm? Ağır cinayət. Ağır cinayət. Ağır cinayət. Belə ad olur. Gərək sən onu deyilə oxuyasan, başqa bir mahnı oxuyasan. Ağır cinayət doğrudan da. Gərək üstündə, üstündən götürürsün. Hansı ürək Şəbnəm və yaxud da çiçək? Çiçəyə də oxuyum. Məsələn, hə, oxu. Sevgi, hansı o sevgidən, sevgi dastanı oxuyan Şəbnəm. Valla. Gərək yəni bir mahnı yazdırım. Bu mahnıların hamısı, yəni çox katastrof mahnılar şeydir, adlar var. Hakim var, sonra halal etmirəm var. Aləmdə. Yazıq qızı. Məndə qarğışdır. Şəbnəm xanım sizi deyirdi ki, adımı dəyiş. Deyim, bayaq onu daşıdı, görsən. Derim, yüzükə vermişdi, inanmıram. Könül var, Kərimova var, sonra Xasiyeva var. Xasiyeva var. Maşallah çoxdur. Könül çoxdur, bəli. Çox adam görsün səhnəyə gələndə adını dəyişir ki, fərqlənsin. Sən Mədinə qoydun. Mədinə varmı? Yox. Niyə öz adıma? Sona qoydun adı və. Uşaq bax mənim adımı Durna qoymaq istəyirdilər. Keçək olardı. Durna oxuyur valla. Atamın nənəsinin adı Durna olub. Onu Tənha Durna olardı. Oxuyur Durna Məmmədli. Nə pis olardı. Valla keçək Durna niyə? Fərqlənərdim də səhnədə onda. Ya adımdan məmnunam. Çox şükür. Nə bilim, Durna Lara da buradan salamlar. Ola bilsin. Valla kimsə biraz qədim attı da indi. O vaxt. Köyxan, toylara çox gedirsiniz, yoxsa qastro səfərləri çox olur sizdə? Valla olur, çox şükür. Azərbaycan Dövlət Televiziyasına təşəkkürümü bildirirəm. Salihsiniz orada? Bəli, yəni bizi onlar Heydər Əliyev Fondunun dəstəyi ilə profesional səhnəyə, belə deyim, qədəmlərimizi qoyduq. Toylarımız da olur, qastrol səfərlərimiz də olur. Son zamanlar düzü toylar biraz azalıb, qastrollar da... Neçəncə il müğam müsabiqəsində oldunuz? 2011. 2011-ci ildir. Bəli. Könül xanım gözəl müğam ifqədir. Xalq mahnıları müğam, mən dinləmişəm. Çox sağ olun, xalq mahnıları. Cavanşı müəllim gələn dostluğunuz var, deyəsiz Firuzə xanımına. Tərifləyir sizi. Yox, valla, elə bir dostluğumuz yoxdur, mən televiziyada gördüm. Nətər bağdan gətirib Firuzə xanımı. Hə. Mən televiziyada bir dəfə dinlədim, 1-2-3 il bundan əvvəl. Özünə deyim, gəldim Firuzə xanıma, dedim ki, gedirik toya maşına, dedim, bir qız oxuyurdu, könül attı xanımdır, dedim, çox gözəl muğam oxuyurdu. Dəşti yadımdadır, dediniz, dəşti oxumuşsunuz, bəli, bəli. Çətin oxunan bir muğamdır, yəni onu qadın xanəndələrdən çox adam ifa edə bilir. O dəştinin təsnifidir, amma dəştinin axı dəstgahı var. Dəstgahı oxuyurdu. Bəli, dəşti təsnifi... Elə mən deyən oxu. Əlbəm Məmmədov, böyük sənətkarımız. Elə o mikrofonu, o... Elə o da dəştini. Yaş dəstgah, redaktor bu deyir dəstgah oxusun biraz. Dəstgah nə qədər olacaq səndə, qardaş? Xırda bir balaca. Xırda. Sənin eşqin məni gətirdi dilə. Mən də bunu deyirdim də. Necə aşıq olur bülbüllər gülə. Bu təsnifidir, amma bunun dəstgahı var. Bəs mən dəstgahı dedim. Dəstgahı, xırda bir bağız oxusun görək. Yol lazımdır, elə belə quruq. Nə bugün bağdə yarım, nə meyim var, mənim. Asad deyil, ha. Səyr gülzərdə bihudə nəyim var mənim. Görsünüz, yarım pərdələr olduğuna görə mən Akşinə baxdım, tanallığı tapa bilmədim. Akşinə kömək istədin, Akşinə tanallığı tapamadı. Akşin profesional sənətkarımızdır. Çünki, sazman, yox. Bu da odur. Soldur.
sol deyiz. Sol deyiz. Sən boyun batır özü. Yo, yarım pərdələrə çox düşür. Mən özüm vermədim ki, çaşdıraram, qoyuq suyu. Ya çaşdıraydı da, sənin işin o deyil mi çaşdırmaq? Və sən, mən sənə demirəm, çaşdır gələn müğənləri. Gəl. Dur gedek, dur gedek, dur gedek, dur gedek, dur
Baş sponsorumuz Metak şirkətidir. Metak şirkəti 20 ildir keyfiyyətlə xalqımızın rəğbətini qazanmışdır. Şirkətin məhsulları nəinki Azərbaycanda, həmçinin Rusiya, Qazaxıstanda, bir çox MDB ölkələrinin tikinti bazarında dövlət əhəmiyyətli layihələrdə sınaqla uğurla çıxış edir. Şirkət istehsal etdiyi bütün məhsulları 50 il zəmanət verir. Angilor spreyi və tablet haqqında danışmaq istərdim. Boğaz ağrıları, boğazda qızartı, şişkinlik, angina, farengida, tonzilit kimi xəstəliklərdən tamamilə tez bir zamanda müalicə olunmaq istəyirsinizsə, Angilor spreyi, Angilor sorma tabletlərindən istifadə edin. Angilor spreyi, Angilor sorma tabletləri artıq 10 ildir ki, Azərbaycanda boğaz xəstəliklərinə qarşı istifadə olunan ilk seçim preparatıdır. Evrolüksə təşəkkürlər. Bakıxanov filialına sizi dəvət edirik. Televizor, kondisioner, paltar yuyan, soyuducu və toz soran bir sözlə evinizə nə lazımsa gəlin 18 ayadək faizsiz, komissiyasız, ən sərfəli şərtlərlə Evrolüks mağazasında bu filialdan sizi gözləyirik və yalnız bu mağazada nağd alışda 30% bons qazanacaqsınız. Bir televizor alana ikinci hədiyə olunacaq. Məbləğ 3 aya ödə alış-veriş edib 100% uduşlu lotereya kuponlarını qazana biləcəksiniz. Təşəkkürümüzü Qaracaya bildirək. Hal-hazırda xalqlarda Məhəmməd Hadi 18-7-də yerləşən Qaraca mağazasından söhbət edirik. Mağazada möhtəşəm Qaraca Home günləri başladı. Bir nəfər yataq dəstinə al, bir ədə sintifon yastıq hədiyə qazan. İki nəfər yataq dəstinə al, iki ədə sintifon yastıq hədiyə qazan. 4 manatlıq azin Qaraca Home-dan alış-veriş edənə bir nəfərli yorğan hədiyə. 600 manatlıq alış-veriş edənə Qaraca Home-dan iki nəfərli yorğan hədiyə olunacaqdır. Diqqət, diqqət, Karela boyaları. Keyfiyyətimiz fərqimizdir. Karela boyaları məhsullarını plastik qablar sizə pul qazandıracaq. Necə? Gətirib dükanlara təhvil verirsiniz bu cür emulsiyaların qablarını, pul qazanırsınız. Hər 10 kiloqramlıq qapaq 50 qəpik, hər 25 kiloqramlıq qapaq 1 manat dəyərində. Təşəkkürümüzü Oyal məktəb ləvazimatlarına bildirək. Məktəblərin sevə-sevə istifadə etdiyi bu cürə məktəb ləvazimatları Oyal. Oyalın dəftəri, qələmi və yemək qabı, su qabı çox keyfiyyətlidir. Hətta çantasına söz ola bilməz. Təşəkkürümüzü Baku Medical Plaza sonsuzluq mərkəzinə bildirək. Evli cütlüklərin, valideynlərin ən böyük arzusu onların övlada sahib olmalarıdır. Amma bu arzuya əhalinin 15%-dən çoxu müxtəlif tibbi səbəblərlə bağlı. Bəzən də səbəbsiz illərlə çata bilmirlər. Övlad həsrəti ailələrin dağılmasına gətirib çıxarır. Artıq Baku Medical Plaza sonsuzluq mərkəzində 2000 azeynə süni mayalama yolu ilə övlada sahib olacaqsınız. Kontakt Tom mağazaları şəbəkəsində gözlənilən axşam bazar kampaniyası yenidən sizlərə artıq 3 gün 5-6-7 iyul tarixlərində saat 10-dan 22-yədək bir filialda deyil, eyni anda 3 filialda Xırdalan, İnşasular və sahil filiallarında keçiriləcək rahat, yumşaq və ən əsası dözümlü mebellərə sahib olmaq istəyirsinizsə bu fürsəti əldən verməyin. Çünki yalnız 3 gün və bu 3 filialda məhsullara 50% indirimlər. Təşəkkürümüzü Binə Çörək Zavoduna bildirək və bəyan edim, Binə Çörək Zavodu çörəklərinə alan ləzzəti dadım. Burada un məmulatları sterili şəraitdə bütün gigiyenik normalara riayət olunaraq insan əli toxunmadan tam avtomatlaşdırılmış müasir avadanlıqlarla istehsal olunur. Və onu da söyləyim ki, Binə Çörək Zavodunun çörəklərində maya çox az istifadə olunur və mədədə narahatçılıq yaratmır. Evrohoma təşəkkürlər. Evrohom tikinti materiallar bazarı axtardığınız ünvan. Çermet körpüsünü düşən kimi yolun sağında bu bölükdə mağaza, bu bölükdə bazar heç bir yerdə yoxdur. Hər bir tikinti materiallarını siz gəlin buradan. Evrohomdan əldə edin və bəyan edim ki, artıq təmirə başlamışsınızsa, evinin topdan və pərakəndə nə lazımdırsa, tikintiyə nə lazımdır, tam şəxsiyyət vəsiqəsi və kreditlə də təbii ki, istilik sistemlərinin və tikintiyə nə lazımdırsa, bütün bunların hamısı Evrohomdan alacaqsınız. Mən onu qeyd etmək istəyirəm. Çox hamda oxumuyub bərabər. Bəlkə haradasa oxuyublar, amma mən... Mən işitmişəm. Mən tək eşitmişəm, bəli. Və mən Məhəbbət Kazımovla şənlilərinə gedmişəm. Yəni, profesional səhniyə dammıram, toyxanadan gəlmişəm. Məhəbbət müəllim, maşallah, nə qədər xanımlarına işləyib. Çox, məsələn, elə kim gəlir, deyir, Məhəbbət müəllimin qızı oxuyan olmuşam. Hə, mən də. Allah rəhmət eləsin. Profesional səhniyədən öncə mən Məhəbbət Kazımovun qızı oxuyan olmuşam, Nadir Qafarzadənin qızı oxuyan olmuşam. Bəli, bir neçə belə müğənilərlə işləmişəm. Sən kimin qızı oxuyan olmuşsan? Niyə? Mən heç kimin qızı. Gəl, mənim qız aparcım ol. Yox, valla, mən çox olub ki, el şənliklərinə getmişəm, amma mən bütün toylara getmədiyim üçün yeni başlamışam. Əvvəllər getmirdim, yeni başlamışam bütün toylara getmək. Könül yaxşı ki, damır, bir çoxlar danır. Doğru deyir ki, mən analoğlarımın elə profesional səhnədə olmuşam. Hə. Olur da, elə olmur ki.
Bu toy özü də bir məktəb daha. Əvvəl efir yox idi. Bizim görün nə qədər karfi sənətkarlarımız, indi Cavanşar mənim daha gözəl bilər, Firuzə xanım, yəni onlardan mənim həm sənətim, həm belə deyim təcrübəm azdır. Nə qədər toyxanalarda, mən özüm qulaq asmışam Alim Qasımovun toyxana səs yazmalarına. Bir dünya şöhrətli müğənnə Zeynəb xanlar o, hamı toya gedib. Cavanşar müəllim, Elmirə xanım da getməyib. Bir şey soruşum. Buyurun. Çox, məsələn, müğənnilərin övladları onun ansamblında, ya sintezator çalan, klaviş deyə, ya qarmon çalan, ya nağara ifaçısı. Siz yaxşı çıxartdınız oğlunuzu. Yox, mən çıxartmadım. Ha. O, özü də həvəsi vardı. O, nə vaxta qayıtsa onun yeri var. Ancaq doğrudan. Valla. Bilirsiniz nəyə görə? Bu istedadlıdır. Niyə, adam... nəyə lazımdır? Geçsin pulu yo, qazansın, qəşən işini görsün. Yox, devlət işini. Geçsin bina tiksin. Geçsin, nə bilim, hansı yo, bir vəsə. Yox, devlət universiteti bitirdi. Bakı Dövlət Üniversitetinin beynəlxalq hüquq fakültəsini. Sonra İdarəçi Akademiyasını bitirdi. Dövlət işində işlədi. Nə lazımdır? Qarmon ifaçısı kim gəlib? Yox, niyə? Onlar da yaxşıdır. Hamısı əladır. Kişi kimi səhər şovusunda hədiyə kampaniyası başladı. Televizor, notebook, ton soran qazana bilərsiniz. Həftə içi 5 gün, səhər 8-dən 11-ə kimi. Kişi kimi dinlə və qazan. Bilirsiniz, pis odur ki, bilməsin, bir işi bilməsin, geçsinlər avaraçılıq eləsinlər, geçsinlər ona buna qoşulsunlar. Yox, indi yaxşı yoxsa elə yaxşıydı? Elə hamısı yaxşıdır. Kim hansı sənətdədirsə, yaxşı işini, məsəl üçün, indi bacarırsa, 15 ildir o devlət işində çalışır, maşallah. İşini gözəl bilir, rütbəsi var, sonra işini sevir, ciddi adamdır, o indi artıq qayda bilməz bu sahəyə. Amma gözəl sənəti var, gözəl muzikantdır, gözəl qarmon çalandır. Və yaxud da, indi mən bir şey deyim sizə, Allahın da olsun, bax deyirəm, and içirəm də, mənim qızım evdə özünü, o mikrofonlar var ya evdə, o karaoke mikrofonlar, özünü yazıb bir ay bundan əvvəl Firuzə xanıma dedim ki, bir qulaq as bu oxuyana, bax gör, nətər oxuyur, türk oxuyandı deyəsən. Qulaq asdı, gördüm ağlayır. Dedi ki, nə Türk Sənət Muzeyi oxuyubdur, nə qərib oxumaqdır bu, ay Cavanşir. Gəl bunu yazdıraq biz öz ifamızda. Dedim ki, bunu mənim qızım oxuyub. Dedi, nədən? Firuzə xanımın öz qızı. O da gözəl oxuyur. Gözəl, gözəl. Bilirsiniz Zahur bəy. Amma mən, istəməz Firuzə xanım qızım qənnə olsun. Bilirsiniz nəyə görə deyirəm mən? Çünki özü başı çox. Mən nəyə görə deyirəm? Sənət adamının evində sənəti bilən adam vardırsa... Üzr istəyəm bir dəqiqə, heç vaxt. Niyə heç vaxt? Niyə olmasın müğənnə qızınız? Əziyyət çəkmişsiniz ona görə? Yox, bizim millət dedikodunu xoşlayan millət. Qoy görə nəyə deyir? Nəyə görə? Deyəcə də Firuzə xanım. Müğənnə olsa mənim kimi olacaq, sakit. Və niyə istəmirsin müğənnə olmağı? Səhnədə gərək yırtıcı olasan. Sən indi gör Firuzə xanımın nəvəsi nətər oxuyur? Pələng. Şir olasan, pələng olasan, şir olasan, yırtıcı olasan ki, səni gəlib parçalamasınlar. Siz də qoymazsınız övladınızı müğənnə olmağına. Mən heç kəsə məhdudiyyət qoymuram. Bax, Firuzə xanımın nəvəsi elə əsərlər oxuyur ki, 10 yaşı var. Baxıram, qulaq asmışam o günü, gətirib qulaq asmışam, deyirəm, Firuzə nə gözəl oxuyur. Əsər oxuyan vaxtıdır Firuzə xanım. Yox, 10 yaşı var, Firuzə xanım özü öyrədir onu, sonra məktəbə gedim. Bilirsiniz, uşaq nəyə meyillidirsə... Qoy, getsin onunla. Baxın, bax, mən bitirmişəm 2 universitet, avtomobilistəm. Sonra narkozu bitirmişəm, nə bilim, amma o sahib bir dənə öz kostümümü alım, əynimə dar gəlsin, sata bilmərəm. Niyə? Amma, yox, bilməm, ticarəti bilmirəm. Bəs siz kim ki qeynirə belə sarı qeynirsiniz? Mənim nəvəm, qızım, bəli. Nəvəniz neçə yaşı var? Nəvəmin 16. Maşallah. 15. Gəlin, durun, bir gözəl ifa təqdim edin, Cavanşir, mənim vaxtımız azalır. Yəni, nəyi demək istəyirəm, insan nəyi bilirsə, nəyi bacarırsa, onun qarşısını kəsmək olmaz. Yapışsın, buyurun.
Sen gittin yaşantımı bir anlamı kalmadı. Sen gittin ya pencereme bir kez güneş doğmadı. Sen gittin ya senden sonra mutluluğum olmadı. Senle geçen günlerimin değerini bilmedim. Sen gittin ya yaşantımın bir anlamı kalmadı. Sen gittin ya pencereme bir kez güneş doğmadı. Sen gittin ya senden sonra mutluluğum olmadı. Senle geçen günlerimin değerini bilmedim. Özledim telinin kokusunu özledim. Özledim sımsıcak nefesini özledim. Özledim söhbetini, o sesini özledim. Gelmedin göz bebeğim, can yoldaşım gelmedin. Özledim telini, kokusunu özledim. Özledim sımsıcak nefesini özledim. Özledim söhbetini, o sesini özledim. Gelmedin göz bebeğim, can yoldaşım gelmedi. Yaşlar bir an inmedi. Sen gittin ya ellerimle resmin bir an düşmedi. Sen gittin ya o gün bugün yüzüm bir an gülmedi. Senle geçen günlerimin değerini bilmedim. Sen gittin ya gözlerimle yaşlar bir an inmedi. Sen gittin ya ellerimle resmin bir an düşmedi. Sen gittin ya o gün bugün üzüm bir anı gülmedi. Senle geçen günlerimin değerini bilmedi. Özledim telinin kokusunu özledim. Özledim sımsıcak nefesini özledim. Özledim söhbetini, o sesini özledim. Gelmedin göz bebeğim, can yoldaşım gelmedin. Özledim telinin kokusunu özledim. Özledim sımsıcak nefesini özledim. Özledim söhbetini, o sesini özledim. Gelmedin göz bebeğim, can yoldaşım gelmedin. Cavanşir Məmmədov. Antik qrupundan doxmuşdu siz bir dəfə deyəsə. Antik qrupuydu. Yox, antik qrupunun ifa etdiyi mahnını mən oxumuşdum. Hə, mən də onu deyirəm. Bu günahla səni bağışlayıram və bir neçə silsilə mahnılar. O 2000-ci ildə oxumuşdum o mahnını. 2 milyonda Azərbaycanda, Rusiyada və başqa yerlərdə, Özbəkistanda, Orta Asiya ölkələrində disk satılmışdı. Mən də öz diskimi özümə pulla satdılar. Orada. 200 dənə diskini pulla aldım, hə. Cavanşir müəllim, yəni oradan bir qazanc olmadı. İndi nə sürürsüz? İndi hər şey. Nə ürəyinizdə? Neçə maşınınız var? Bir maşınım var. Bir dənə? Bəli. O hansıdır? Desəm reklam olmayacaq. Yox. Ümumiyyətlə kim ki istəyir ki, artıq məsrəf eləməsin, artıq pul xərcləməsin, Prado sürsün. Bu qabaqlar o bahalı maşın deyirlər, antik maşınları Cavanşir müəllim sürür. Bahalı maşının bahalı xərci də var. Buraxdınız onu, asatdınız? Yox, buraxmadım. Yox, niyə ki, var, biri var. Amma ki, bilirsiniz necədir? Bax,
Bizim sahəmiz... Cavanşı mənim, sualıma cavab verin, qısa qanqayı, vaxtımız azalır. Maşınlarınızı satdınız mı, baxal maşınlarınızı? Bir kişinin satdım, biri qalır. Biri hansı qalıb? Cadillac Escalade. Qalır bu? Long, bəli, qalır. Onu özü sürürsünüz, yoxsa... Yox, mən hər şeyi özümə, nə prodüsür yanımda... Biz indi, o uzunluqda maşını siz sürürsünüz, biraz yaxşı çıxmır. Onu gərək sarxada oturasınız, bəy balası kimi. Yox, mən yekəxana adam deyiləm. Təşəkkürümüzü baş sponsorumuza bildirək. Metak şirkəti 50 il zəmanət verən bir şirkətdir. 20 ildən çoxdur fəaliyyəti ilə xalqımızın rəğbətini qazanmışdır. Metak reklam deyil, sözün düzünü söylüyür. Və üstündən belə də yük maşınlarda keçsə, çatlamır, partlamır, keyfiyyətini itirmir. Təşəkkürümüzü Angilor spreyi və tabletlərinə bildirək. Angilor ağrını iltihabı aradan qaldırır. Antibakterial təsir göstərir. Angilor tam təhlükəsi olduğu üçün uşaqlar da istifadə edə bilər. Angilor boğaz ağrısını kökündən kəsir. Boğaz ağrıları, boğazda qızartı, şişkinlik, angina, farengit, tanzilit kimi xəstəliklərin tamamilə tez bir zaman müalicə olunmaq istəyirsinizsə, Angilor spreyi Angilor sorma tabletlərindən istifadə edin. Evroliksə təşəkkürlər. Televizor, kondisioner, paltar, yuyan, soyuducu, toz soran. Bir sözlə, evinizə ehtiyacı olan hər bir məşə texnikalarını 18 aya dəyi faizsiz, komissiyasız, ən sərfəli şərtlərlə Evrolux Bakıxanov filialında gəlib ala bilərsiniz, yolunuzu gözləyirik, söylüyürlər. Yalnız bu mağazada nağd alışda 30% bonus qazanacaqsınız. Bir televizor alana ikinci televizor hədiyə. Məbləğ 3 ay ödəv və alış-veriş edib 100% uduşlu lotereya kuponu qazanmaqdır. Təşəkkürümüzü Qaracaya bildirək. Xalqlarda Məhəmməd Hadi 18-7-ə yerləşən Qaraca mağazasında yolunuzu gözləyirik. Mağazada möhtəşəm Qaraca Home günləri başlayıb. Bir nəfərli yataq dəstalına bir ədəd sintifon yastıq hədiyə qazanırsınız. Nə qədər çox mal alsanız, təbii ki, bir o qədər hədiyələr olacaq. 400 azilinlik Qaraca Home-dan alış-veriş edənə bir nəfərli yorğan hədiyə, 600 manatlıq alış-veriş edənə isə 2 nəfərli yorğan hədiyə olunacaq. Təşəkkürümüzü Karella boyalarına bildirək. Keyfiyyətimiz fərqimizdir. İllərlə keyfiyyətini itirməyən tikintindən nömrə bir boya. Emulsiyaların qapaqlarını gətirirsiniz və pul qazanırsınız. Deməli, 10 kiloqramlıq qapaq gətirsəz 50 qəpik, 25 kiloqramlıq emulsiyanın qapağını gətirsəz 1 manat dəyərində pul olacaq sizin cibinizdə. Karella ilə həm keyfiyyətin fərqini hiss edəcəksiniz, həm də qazanacaqsınız. Oyal məktəb ləvazimatları, oyalın karandaşlarının yonulması çox rahat, ucuz sınmır, çox yağlı və orijinal rəngləri var. Oyal karandaşları ilə çəkilən rəsimlər çox canlı və gözəl görsənir. Baku Medical Plaza sonsuzluq mərkəzinə təşəkkürlər. Evli cütlüklərin və valideynlərin ən böyük arzusu onların övlad sahibi olmalarıdır. Amma bu arzuya ailələrin 15%-dən çoxu müxtəlif tibbi səbəblərlə bağlı, bəzən də səbəbsiz illər ərzində çata bilmirlər. Övlad həsrəti, ailələrin dağılması da daxil olmaqla bir çox sosial problemə səbəb olur. Dünyada sonsuzluğa son qoymaqda ən müasir və effektli sistem, süni mayalanma, milyonlarla cütlüyün övlad həsrətini sona çatdırmaqdadır. Təşəkkürümüzü bildirək sıradakı sponsorumuza Kontakt.com mağazalar şəbəkəsində. Gözlənilməyən, təbii ki, belə bir kampaniya başlanılıb. Artıq 3 gün, 5, 6, 7 il tarixlərində saat 10-dan 22-ədək bir filialda deyil eyni anda, 3 filialda xırdalan inşaatçılar sahil filiallarında keçiriləcək rahat, yumuşaq və ən əsası dözümlü mebellərə sahib olmaq istəyirsinizsə, bu fürsətdən yararlanmağa tələsin. Çünki yalnız bu 3 gün, bu 3 gün filialda təbii ki, 50% indirimlər var. Təşəkkürümüzü Binə Çörək Zavoduna bildirək. Keyfiyyətli, belə deyək, undan və gözəl, təmiz, gigiyenik qaydalara riayət olunan və əl dəymədən paketlənən bu cürə çörəklər, zavod çörəyi, Binə zavod çörəyini bütün marketlər şəhərimizdə, Abşeron yarımadasında ümumiyyətlə bu cürə çörəkləri siz ala bilərsiniz mağazada satıcıdan sonra, çünki mənə Binə çörək zavodunun çörəyindən verin. Binə çörək zavodu çörəklərini alın, ləzzəti dadım. Evrohome-a təşəkkürlər. Hörmətli tamaşaçılar, hal-hazırda mən Evrohome kinti materialları bazarındayam. Bazarımız yerləşir Çermet körpüsündən bu tərəfə, yolun sağında. Hər birinizi gözləyirik bu bazarda. Evrohome-da bu bazarda digər bir mağaza ilə sizi tanış etmək istəyirəm. Karona, kreditlə, tək şəxsiyyət vəsiqəsi ilə, kredit, zaminsiz, arayışsız, toptan və pərakəndə satış mərkəzi. Burada silik sistemləri var. Hər növ, müxtəlif dizaynda bu cürə kafel və metlaqları toptan və pərakəndə Evrohome bazarından ala bilərsiniz. Rusiya, Belarusiya, Ukrayna istehsalı hər zövqə, hər ölçüyə uyğun taxta qaplar. Təşəkkürlər bütün sponsorlara, bizə havadarlıq etdiklərinə. Xüsusi təşəkkürüm Elatus Mod evinə.
düşür. Və Elats Modevi Azərbaycanda nömrə bir Modevidir və Azərbaycan brendidir. Keyfiyyətli parçalardan gözəl kostyumlar tikilir və bizlər də geyinirik. Hər bir bəyin ən böyük arzusu Modevi Elatsdan bir kostyumu olsun. X-Men-ə təşəkkürümüzü bildirək. Neftçilər Dairəsi ətrafında yerləşir. Möhtəşəm bu mağazada yolunuzu gözləyirik, söylüyürlər. Əziz müştərilər, sırf bəylərimiz üçün və gözəl geyimlər. Hər mövsümdə hər gözəl geyimləri buradan alıb geyinə bilərsiniz. İstanbul Butik-ə təşəkkürümüzü bildirək. Bu da Bina Ticarət Mərkəzinin girişində yerləşir. İkinci sıranın lap qarşısında İstanbul Butik-i gördünüz. Mənim söylədiyim həmin o mağazadır. İtaliya və Türkiyə brendi. Ən keyfiyyətli dər ayaqqabılar, rahat ayaqqabılar. İstanbul Butik-ə də təşəkkürlər. Zahar bəy, bir şey deyim. Bu sənətdə kim ki yekə... Təbii. Bizim sahədə kim ki yekə-yekə danışır, özünə yekə bir quyu qazır. Vəssalam. Nə qədər sadə olsan, bir qədər yaxşıdır. Sadə olmasın, sən xalqın içərisindən çıxan adamsan, xalqın içərisində olan adamsan. O bizim... Böyük dövlət rəhbərlərimizdə xalqın içərisindədirlər, xalqın arasında olmasın. Nətər yəni, mən buradan gələcəm evdən Xəzər TV-yə mənə sürücü gətirməlidir. Niyə? Və yaxud da mənə telefonum zəng çalırsa, buna kimsə cavab verməlidir. Niyə? Aydındır, niyələri artıq Cavanşı müəllim özü cavab bilir. Mən burada verilişi yekunlaşdırıram. Sonda Azərbaycan Respublikasının əməkdar rəisi Firuzə xanımdan gözəl bir ifa gələcək. Görüşmək ümidi ilə deyirəm. De olanda salamat qalın.
Yenə də 5-də 5-ə baxa bilmədim. Heç də təəssüflənməyin. Xəzər Media YouTube kanalına abunə olun, bizi oradan izləyin.